Söyleye başlıyor. Gördüğünüz Demeli neyin yerdeyiz? Ben yazmayacağım da tekrar bunları yazmayacağım. Bir tane sayfalarımı birleştireceğim. Görüm hele birleşme ameliyatı hayata uğurla geçipse. Faktörilerden falan silirəm buradan. Demeli bu faktörleri silirəm. Angularımı da bu formada yazıp yazmıram. Function'ını adi formada yazıram. Niyə? Çünki öyrənmə ərəfəsində bunun fərqi yoxdur da, özünüz bilirsiniz. Amma real Aha. proyektlərdə onu o birisi variantla yazacağıq, yəni array formasında yazmalıyıq. Prost indi hər iki tərəfə inject elə, bir tərəfdə yaz, bir tərəfdə inject elə kimi prosedurları yaşamaq istəmirəm deyə bunu belə bu formada, birbaşa bu formada yazıram. Aydındır. Deməli, application'ımı yarattım, controller'ımı yarattım. Buradan artı olan informasiyanı sildim. Ad buradadır, controller bir burada. AngularJS bir tane test için scope adı yaradı. Nokta ad yarada. Görə elə görsənir mi? Ctrl Alt. Angulardan bu şey kombinasiyalı şekilde işletmişsiniz hiç bu birisi layihəni, yani bu birisinin adı nədir, yani jQuery'ni falan. Belə indi sizinle ne işlemişsiniz, onları işlemişim de başka Tamam. yani. Bir şey sorsaydım Buyurun. müəllim. Buyurun. Tutar ki müəllim, biz jQuery'ni ne bileyim, adi JavaScript'le tarihini yığmışız. Sadece bir hissəsini, tutar ki footer hissəsinin angularını yığmaq istedik. Bəli. Onu necə edin? Elə bildiyimiz qayda ilə futuristiyə bir dənə kontroller yaradırıq. O kontrolleri əsasında biz neyniyirik? Angularımızı başlayırıq yazmağa. Yəni bunun elə bilinən qayda ilə o Sonra bəs fərqinə. bunu bura qoşanda bəs qoşmaq lazım deyil bir günü. Yox, niyə qoşaq ki? İndi birləşdirmə məli yox. Fərqli-fərqli kontrollerləri bir application'a birləşdirmə var. Belə də ki, mənim application'ım body'dan başlamır. Mənim application'ım başlayır buradan, baxın. Belə başladı. Buna kimsə mənə nəsə deyə bilər ki, yox. Yuxarıda işləyirəm angularımı, aşağı JavaScript'imi, aşağıda işləyirəm angularımı. Ve bu formada. Gördünüz? Yani bu J application'ım hardan başladı? Buradan başladı. Body'dan başlatmıram da. Divin içindən başlayıram. Və yaxud da footer'ın içindən başlayıram. Yəni belə bir, mənə heç bir kriteriya qoyulmur ki, bundan bağlı. Düzdürmü? Davam eləyək. Bunun prosti mən body'də həmişə nəyə görə göstərirəm? Body çünki ümumi örtüydür və fərz eləyirəm ki, əgər biz saytımıza Angular qoşuruqsa, Angular'ın içində JavaScript yaza bilirik və Angular JavaScript'dən belə deyək də, daha əlverişlidir. Əgər biz Angular'ı seçmişsə, JavaScript 0 JavaScript yazmaq istəmirik deyə seçmişik, düzdürmü? Onun üçün çalışmalıyıq ki, bir, məsəl üçün, orada texnologiyanı optimal şəkildə, yəni düzgün şəkildə istifadə eləyək. Əgər Angular'ın içində JavaScript yazacaqsa və yaxud da JavaScript'in içində Angular yazacaqsa, bunun bir tutarlı niyəsi olmalıdır ki, niyə bunu edirəm? Aydındır. İndi başlayaq. Birinci deməli Angular'ın Swift'indən başlayaq. Swift, ng-torch'dan başlayaq. Məsəl üçün, mənim, gəl belə bir şey eləyək. Bir ədəd bura Angular'ı qoşmuşam. Bura bir ədəd stil səhifəsi, stil qoşuram. Style. Bu formada. Div. Divimə verirəm width. 100 piksel, height, 200 piksel, background color olsun, elə bir background color olsun, bunu da biraz artıraq 300 eləyək, 300 eləyək, indi çünki nəyə görə, divim burada çıxdı, görürsüz? Görürsüz bu divi? Ha, bunu Tamam. Ben bu divi sağa yerleştirelim. Sağdaki ekranda o kalsın. Bir dakika aşağıdaki kuramı da bağlayalım. Bir zaman içine eləməsin. Okey. İndi ben ne inirəm? Gəlirəm libgovluğuna. Libgovluğuna. Biz Angular'ın touch. İndi bugünkü dersimizde biz esasen Angular'ın üçüncü tərəf. Ona
triplet modullar deyirlər. Yəni üçüncü tərəf modullarına baxacağıq. Bunlardan biri ng touch. Ng touch. Bu nədir? Məsəl üçün mən mobil cihazım var mənim. Görürsüz Angular Duck üzərindən gəldim. GitHub üzərində də var idi orada link. Prosto mən Angular Duck üzərindən gəlməyi belə deyək də üstün tutdum. Deməli nə edirəm? Gəlirəm. Hardadır bu? De burada. ng-touch-ı indi yükləyəcəm mən səhifəmə də. Yəni Angular'ın içərisində ng-touch-ı inject eləyəcəm, əlavə eləyəcəm. Burada nəsə deyir. Yeniləmə ilə bağlı. Bunu çoxdan da işlətmirəm. 1.7-dən sonra nəysə yeniləmə gəlib. İndi bizə problem çıxarsa bir dənə araşdırarıq. Çünki mən Angular'ın bu ng-touch-dən axırıncı səfər istifadə eləmişəm 2017-də. Deməli belə. Gəlirəm indi bu CDN adresi var, bizim NPM adresi var. NPM və CDN-i keçən dərsimizdə mən səhv eləmirəmsə demişdim də, düzdürmü? Yadınızdadır o. İndi gəlirəm, kopyalayıram nəyi. Keçirəm qovluğumuzun içərisində. Mən NPM ilə yükləyəcəm. Eyni zamanda istəsəm CDN ilə də bunu edə bilərəm. Hardadır? Kodlarımın içərisinə gəlirəm. Lib qovluğunun daxilinə. Git'i açıram. Kopyaladığım komanda var idi orada. NPM komandası. Bu da bu NPM. NPM komandasını getirip yerleştirelim Git'e. Burada XX yerine bunu belə silirəm. Versiyası lazım deyil mənə. O işarəsindən yazılan elementlerden sonraki belə deyək de X, Y, Z bunun belə deyək de versiyasıdır. Mesela 1.7.3 demektir. Ama benim indi ona ihtiyacım yoktu diye onu silirəm. En son versiya hansıdırsa onu getireceğim mənə Angular. Bu getirsin. Bunu yüklədikdən sonra ng-touch səhifə. Bu da burada göstərir. Dokumentasiyasında da göstərir. Deyir, birinci Angular qoşursan, Angular qoşduqdan sonra ng-touch qoşursan səhifə və ng-touch səhifəyə qoşduqdan sonra gətirirsən o injection bölməsi var da, dependency injection. O bölməyə, gətirib bunu yerləşdirməli. Bu şey belə deyək də, bu ng-touch. Və deyir ki, bu jQuery Mobile'da istifadə olunan touch elementinə bənzəyir. Yəni bilirsiniz nə üçündür bu? Soldan sağa, sağdan sola doğru ekranı sürüşdürəndə o elementlər çıxır. Onu göstərmək üçündür. Aha, lib'in daxilinə gələk. Bu nə oldu bu? Nə deyir? Neyse. Neyse. Bəs bu göstərmədi. Bir dəqiqə yüklədiyim dedi mənə ama yükləmədi. Səbəb nədir? Mən bəlkə qlobal yükləmişəm ama. NPM install bunu belə edeyim. Bir yüklədi, yəqin Node.js-in öz qovluğuna yüklədi. Ajax'ın olan hissesine bakalım. İnternetle bağladı. Yani o senenin gez biraz gece işleri nasıl? Xəta verməyib ki, bu mənə. Düzgün. Mənim var, warning verib xəta verməyib. Bəs qovluğa düş. Discord. Burada Discord. Şimdi. Şimdi.
Bir dakika. Buradan yükleyebilmezse onu şeyde GitHub birbaşa GitHub'dan götürür ya da ki keçib onun CDN adresinden götürür. Yok, bəzən olur NPM arxada NPM kitabxanası problem çıxarda bilir. Çünki mən Node.js ile işləyirəm deyə mən də globalda Node.js qovluğu yüklənir. O gedib çox güman ki ora yükləyir onu. Amma bir dəqiqə bu bitsin görək. Tam dəqiq bitəndən sonra görəcək onu niyə belə olur. Tamam, eyib yoxdur. Keçib Git'dən yükləyir. Git'dən necə yükləyəcək bunu? GitHub adresini görürsünüz bunu. Buradan gəlib GitHub'a gəlib keçəcəm. Və yaxud da orada NPM'in öz faylı da var idi. NPM'dən de yükləyə bilərdi. Görürsünüz burada ng-touch, touch-start falan burada verilir. Komanda yenə de burada bir iki cür yükləmə üsulu var, amma mən oradan yükləməyəcəm, buradan yükləyəcəm. Gəlirəm bura, görürsünüz burada klon. Zip'in yükləmək istəyirəm, deyirəm zip'i yüklə, artıq zip faili yükləyəcək. Zip faili yüklədikdən sonra show folder eləyirəm, gedib onu qovluqda açıram. Qovluqda açdıqdan sonra gətirib yerləşdirəcəm. Deyir buradadır. Bunu qovluqdan, RAR'dan çıxardıram. Okay. RAR'dan çıxartdıqdan sonra bunun içerisinde master faili var. Görürsünüz. O master failini getirip yükleyeceğim. ng-touch. Bu da buna ihtiyacım var mənim esas. Demeli. Ctrl-C. Yükləyə. Deməli, nə deyirdi bizə? Deyirdi ki, ng-touch-u səhifəyə əlavə elə. Script. Script. SRC. Lib qovluğunun daxilində. Niyə belə olur? Lib qovluğunun daxilində. Touch master'in daxilində. Nə var? Burada. Hansı qovluqdaydı? Evet. SRC ben. SRC'nin içerisindeki değer elementi sayfamıza ilave ile. Okey. SRC'nin içerisindeki elementi sayfaya ilave ettikten sonra gelip bura inject edeceğim. Tutar ki ben farz edeyim ki ben bilmiyorum bunu necə. Ng-touch'u bura inject edemeliyim. Bakın bura. Ki ben deyirəm ki application'ımda bu üçüncü taraf tripod modulu istifadə edeceğim. Bunu tutaq ki, fərz eləyək ki, mən bilmirəm ng-touch necə istifadə olunur. Bunu bilmədiyim halda gəlirəm. Baxın elə, GitHub'da öz aşağıda mənə izahın verir. Yetərincə izah verir ki, nə etməlisən. Deyir, aparıb bu touch'u səhifəyə qoşduqdan sonra, görürsünüz buranı. Deyir, səhifəyə birinci HTML əlavə etdikdən sonra gəlirsən modulun daxilinə, bunu yerləşdirirsən. Görürsünüz buranı. Aha, gördüm. Gəlib modulun daxiline bunu yerləşdirirəm. Bu bütün modullarda bizə göstərilir. Açıq aşkar şəkildə izah olunur. Modulun daxiline deyir bunu göstərdikdən sonra gəlib səhifəndə bu funksiyaları, məsəl üçün sən istəyirsən ki sağa, məsəl üçün də elementi soldan sağa belə deyək, tövcə eləyəsən, sağdan sola tövcə eləyəsən, yəni belə deyək. Elementivin üzerinde deyir hareket eleyende yani soldan sağa sağdan sola veya da ilk dokunduğun anda ne baş vermesin istiyorsansa deyir getirip onu bu formada görürsüz burada izah eləyir. Əlvi yani bu deyir toxunub çəkdikdə ekrandan əlvi çəkdikdə veya da sonra üçüncü var burada soldan sağa hareket indi onların her birine ait numune gösterecek. Bunu yazmak için ilk olarak gelirim bir adet funksiyaya təyin edirəm. Funksiyanı da necə təyin edirdim? Scope'la. Çünkü scope tipli dəyişəndir de belə deyir. Scope tipli elementdir bu. Ben bunu sağdan sağa yerleştirerek. Gəlirəm FN. FN daxilində bir adet argument alır. Ve bu Beraber. argument bəli, düzdür. Bərabərdir function.
fn bir adet argument alır ve argumenti de konsola yazdırsın. Burada fn içerisinde ameliyatlar aparabilir işte biz düzdü mü? Ama indi apardığım ameliyatlar çok sade olsun. Konsola argumenti yazdırsın. Argument konsola yazdırsın. Sonra görey bu bize ne deyir? Biz dedi ya bu touch alanda ameliyatlar icra edilir. Yani indi görey bu bize hansı ameliyatları icra edilir? Birinci, başta birinci. Engi touch demeli direktivleri ile buradan kopyalayıp yerleştireceğim testis. Birin ikisini göstereceğim. Davamın yakin ki buradan araştırabilirsiniz. Yani bu ne içindir? demeli hardadır burada. Ng touch demeli fn içerisine veririm demeli neyi? Tutaq ki 1 veririm fn içerisine. Gəlirəm elementinə mobil versiyaya keçirdirəm. Mobil versiyaya keçdikdən sonra gəl toxundum. Bir dəqiqə. Ng touch. Buradan bir şey değil. Biri müəllim şimşeyinə göndərmiş axı. Ya onun fərqi yoxdur əslində. Necə göndərirsə, yəni o qaytarmalıdır o formada. Bu deyir ki, mov hərəkətdir da bu. Deməli yazaq. Hərəkət etdiyini bildirsin bu bizə. Toxundum. Hərəkət edəndə baxın. Toxunub hərəkət edirəm. Baxın bunu. Görürsüz? Soldan sağa. İndi bunu soldan sağa, sağdan sola da göstərəcək. Görürsüz? Elementimə bu belə deyək. Bir şey deyim sizə. Mobil versiyada mouse over, mouse out var. Bunlar işləmir. Yəni onu mən sizə bu başdan birinci mobil versiyada mouse over çünki ortada bir mouse olmadığına görə biz touch ilə işləməliyik. Yəni mobil layihələr yazanda biz ekranımızın soldan sağa, sağdan sola hərəkət etdiyini müəyyən, yəni bilmək istəyiriksə onu bu yəni toxunma elementi, yəni touch modulu vasitəsilə həyata keçirməliyik. Aydındır? Ng sweep ng sweep left. Bura baxaq bir dənə fn left sol sol. Tamam. Bu bayaqdan deyir ki bu deprecate olunub. Bir dəqiqə. Bu birisi icazə vermir deyəsən. Bunun deprecate olunduğunu da hep düzdür. Bu yeni versiyada ng swift left. Evvel bunda swift left var idi. Artık onu deprecate edipler. Bakın bu nedir? Elementin hareket ettiği de görürsünüz bunu. Ng touch move yani toxunub elementimi hareket elətdirdiyi de budur. Bu funksiya. Yani touch move işləyir. Eğer elementime toxunduğum anda görürsünüz touch start var. O zaman artık touch start yani start olunduğu an işləyir. Əlimi ekrandan çəkdiyim anda isə bu həyata keçir. Bu bilirsiniz nəyə bənzəyir? Məsəl üçün, nə hansısa bir elementi tutub yuxarıya doğru hərəkət elətdirib aparıb, misal üçün, zibil qabının üstünə atanda silinir. Baxın, start olanda elementi aktiv eləyirik. Və deyirik ki, hara hərəkət elədimsə elementi oraya gətir. Əlimizi buraxdıqda isə elementin silməsini biz istəyə bilərik bundan. Bunu necə eləyə bilərik? Məsəl üçün, bizdə drag drop var idi. Şeydə, az bu jQuery-də. jQuery-də drag drop var idi bizdə, yadınızdadır. O drag drop vasitəsilə biz neynirdi? Gəlirdi, məsəl üçün, elementlərimizi yerləşdirirdi. Şeydə, belə deyək. Div, məsəl üçün, divlərə deyirdik ki, hərəkət edə bilən divlər olsun. Məsəl üçün, biz indi silmək istədiyimiz şəkilləri də hərəkət edə bilən şəkillər eləyirik və deyirik, touch olduqda, yəni divə toxunduqda divi aktiv elə, yəni hərəkət edə bilən bir div elə. Hərəkət edə bilən div etdikdən sonra əlimi çəkdikdə isə divi sil.
Yəni belə əməliyyat ardıcıllığın başa düşdünüz necədir? Yəni tutaq ki mənim bir ədəd şəklim var, şəkli silmək istəyirəm. Sağ tərəfdə də bir ədəd məsələn zibil qabı var. Klik etdiyimdə bunun drag dropunu aktiv eləyirəm. Hərəkət elətdirirəm. Zibil əlimi buraxdıqda isə gətirirəm zibil qabının üstündə olduğuna, zibil qabının üstünə gətirirəm, məsələn silirəm. Aydındır? Bəs bu müəllim gətirir, bunu hərəkət elətdirir, amma yarı yolda onda da silir axı. Bəs Yarı yolda olanda silmir. Baxın, siz orada nə edirsiniz? Əgər element, orada şərt qoymalısınız. Əgər element, məsəl üçün orada zibil qabı şəkli var ha. Zibil qabı şəklinin üstünə gəlibsə, onu siz silirsiniz. Bunu da necə yoxlamaq olar? Yoxlamanın bir yolu var bunu da. Zibil qabının üzərinə gələndə, yəni bir element zibil qabının üzərinə gələndə artıq bu o demək onun bir status əlavə eləyirik. Məsəl üçün silmək üçün olan status. Statusu true eləyirik. Başlanğıc olaraq status başlayır false-dan. Status false olaraq başlayır. Zibil qabının üstünə gəlməmişdən biz bıraxsaq status false olur və funksiya işə düşəndə silmir bunu. Yox, əgər biz bunu zibil qabının üstünə gətiririksə avtomatik statusu dəyişib true eləyirik. True elədikdən sonra baxır görür status true-dur və elementi silir. İzah eləyə bildin? Bildiniz. Bəs bunun üzərinə gəlməsini necə yoxlayırıq? Koordinatlarla. Məsələn, bu verdiyimiz zibil qabı da bir hər hansı bir yerdə yerləşib, yəni hər hansı bir necə deyim, elementin içərisində yerləşib. Düzdürmü? Onun müəyyən bir koordinatı var da, yəni onun biz deyirdik sağdan olan məsafəsi, soldan olan məsafəsi. Bunu biz mərclə də yoxlaya bilərik. Bunu biz yoxlaya bilərik məsəl üçün offsetlə də, yəni elementin sağdan məsafəsi jQuery-nin 4-cü dərsində var bu. Soldan olan məsafə, sağdan olan məsafə, offset var, şey var, elementi var, metodu. Bu metodun ölçüləri vasitəsilə bunu yoxlaya bilərik biz. Aydındır? İnşallah mənim gələn dərsdə biz qalan tapşırığı eləyən, bu dənə buna da biz silməyə şey eləyərik. Bunu zaten var. Buna bənzər bir şey bizdə tapşırıqda bilsiniz hardadır o. Sağdan sola sürüşdürüb zibil qabını hərəkət elətdi. Zibil qabı gətiririk. Baxın, orada buna bənzər bir element var. Belə də ki, yəni gələn dərsimizdə inşallah tapşırığı bitirəndə bir dənə yadıma salarsınız. Mən onu sizə belə deyək də qısa bir şəkildə iki dənə şəkil üzərindən şey eləyərəm, göstərərəm onu. Aydındır? Başqa burada indi digərlərin göstərməyə ehtiyac var bunun bir-bir. Yo, yo. Bir də bizdə burada ng sweep left. Bu qaldı. Deməli biz bunu da göstərim. Dev modulda baxın sonuncu 1.7-dən sonra bu ng sweep left və ng sweep right elementləri gətirilib, yəni şeyə bizim divimizə. Bu yəni atributlara da belə deyək. Bu atribut məsəl üçün mən ekranımı sağdan sola hərəkət elətdirəndə, soldan sağa hərəkət elətdirəndə bunu biz əvvəl bir nöqtə bura baxın, burada bizə bir xəbərdarlıq verib ki, 1.7-dən 7-ci versiyadan qabaq bu işləyirdi. 7-dən sonra bunu deprecate eləyiblər. Artıq bu yeni versiyaya gəlib bu versiyaya. Amma bunu əgər 1.7-dən qabaqki versiyanı biz tapıb onu yükləsək səhifəmizə. Görək burada var. Dokumentasiyalarda olmalıdır. Onu yükləsək elementimizə, bizə bu verdiyimiz şey, yəni element, verdiyimiz element soldan sağa, sağdan sola doğru da hərəkət edəcək. Aydındır? Yəni bizim burada ehtiyacımız olan tək şey köhnə versiyanı, yəni 1.7-dən qabaqki versiyanı yükləməkdir. Onu da biz belə eləyə bilərik. Məsəl üçün burada Ajax-ın görək burada Ctrl-C, Ctrl-V. Burada versiya var. Neçə demişdi? 1.7.0. Biz burada 1.6 eləyək. 1.6.0. Bunu götürək. Ctrl-S.
Bizim hardaydı Govlugumuz. Burada getirip bırak seviyeliyim. Bir dakika özür istedim. Bir tane ben burada deyim saçtı kalsın ya. Deməli, NG Touch-in köhnə versiyasını, yəni 7-ci versiyasını səhifəmə əlavə elədim. Səhifə deyəndə, yəni bura əlavə elədim. İndi gəlib burada əlavə etdiyim yeni versiya var, görürsüz bunu. Bu versiyanı əvəzinə orada master'da yox, lib-in içərisində Touch var. Mən bunu yükləyirəm. Görək hələ bizə elementimizi göstərəcək mi? Toxunanda hərəkət soldan sağa, sağdan sola hərəkət elətdirəndə refresh olunsun. Baxın. Sola doğru. Baxın, yuxarıya doğru hərəkət elətdirirəm, heç nə yoxdur. Görürsüz? Sağa doğru da hərəkət elətdirirəm, heç nə yoxdur. Amma sola doğru aparanda elementimi sola doğru aparıram, görürsüz? Sağdan sola doğru. Bunu necə elədim? Ng sweep left görürsüz. İndi mən bunu ng sweep right eləsəm fn right deməli sağ yazıram elə. Okay. Deməli bu uje sağa doğru. Bizdə şəkil var sağa doğru eləyirik elementimiz görsənir şey divin üstünde soldan sağa doğru hareket edilettirir. Elementimiz görsənməyə başlayır. Daha doğrusu şekil görsənir ki, elementi sil. O bilmeyen mesajlarda görmüşsünüz. Mesela Mail.ru'da falan var bu. Soldan sağa doğru hareket edilettirirsen bir menü çıxır. Bakın onu bu formada eləyə bilərik. Aydındır. Bunu ama istifadə eləmək için bu 1.7'den sonra deprecate olunduğuna göre biz 1.7'den qabaqki versiyaları yükləyə bilərik. Onu da necə eləyə bilərik? Görürsünüz burada xx deyib. Bu xx. Linki kopyalayıb linkdə 1.7.0 yaza bilərəm və yaxud da burada npm ilə yükləyəndə burada da yaza bilərəm yenə də 1.0. məsəl üçün 7 şəklində yaza bilərəm. Prosto mən indi sizdən qabaq Node.js ilə falan Node.js serveri qaldırmışdım deyə çox güman ki npm ilə yükləməməsinin səbəbi ondan oldu. Arxa fonda yəqin Node.js-in hansısa şey belə deyə elementi aktiv qalıb. Onu söndürməmişəm çünki restart eləmədim də komputeri dərsə başlamamışdan qabaq ki proyekt yarımçıq qalmasın. Save eləmədiyim işlər var ona görə. Aydın oldu bura qədər. Bu ng sweeps necə işləyir, elementləri necə, yəni soldan sağa, sağdan sola doğru necə hərəkət elətdirə bilərik. Buraya kadar aydın olduysa, depending injectionlarda da problem yoksa keçək rootorlara. Rootorlar necə yazılır? Görək, biz elementlərimizə rootorları necə əlavə edə bilərik? Yəni səhifəm daha doğrusu səhifələr refresh olunmadan necə şey yükləmək olar, səhifəyə element yükləmək olar. Baxaq görək, Angular özü də, baxın, Angular özü belə, görürsünüz, bir dənə bura fikir verin. Bu səhifə refresh olunmadan belə Angular yüklənir. Görürsünüz, bura fikir verin. Başqa səhifəyə gedək, məsələn, GitHub-da bilmirəm, GitHub-da məsələn, səhifələr arası keçid eləyək bir dənə. GitHub-da hər hansı bir yerə keçək, misal bura keçirəm. Görürsünüz, səhifəni görürsünüz, refresh olundu, gördünüz? Ama Angular'da bu belə deyil. Görürsünüz, Angular'da sayfam heç nə refresh əməliyyatı həyata keçirilmir. Bu bizim sayfalarımızın, bunun işləmə prinsipin birinci izah edir. Sonra o cür sayfaları necə düzəldə bilərik, onu öyrənir. Deməli biz deməli nə edirik? Sayfalarımızı açanda, yəni elementimiz açılanda bütün sayfaları yükləyir Angular. Bir dənə fikir verin. Angular'ın sürətinin, yəni hardan törəməsi, Angular'ın sürətinin törəməsinin cavabı budur. Elementimiz açılan kimi, bizim burada indi yaradacaq, qovluqlar yaradırıq. Məsələn, page 1, page 2, page 3 qovluqları yaradırıq.
Məsələn, indi yaradacağım mən. Test üçün de içine hatta 2 dənə HTML sənədi, 2 ya 3 dənə HTML sənədi qoyaraq. O page 1, page 2, page 3'ü başlangıcda yüklüyür Angular. Başlangıcda yüklədikdən sonra, indi yazıram bura, baxın, home yazaq bura. Home, kopyalayın. Gəlin, hələ yox, içərisində dəyişiklik eləyim, sonra kopyalayın bunu. Deməli, nədir bu? Home'un içinə keçək, içərisində. Bu Angularları buradan silməliyəm. Statik səhifə düzəldirəm də, çünki mənim təzədən bura Angular yükləməyim mənasız olar da. Yəni, ən azından fərqindəsiz də niyə? Çünki Angular səhifə yüklənəndə o səhifəni çəkəcək deyə yenə də ənənəvi üsula gəlib çıxacaq. Bu statik səhifələrdir. Yəni bir ədəd normal HTML, CSS, JavaScript sənədlərimi əlavə edirəm saytıma. Bunun içərisini bu forma deyim. Gəlib içərisinə yazıram. Deməli nə yazım? Vəbşə bunu kopyalayıram, yazıram H1 home. Çox primitiv səhifə düzəldirəm də, yəni da şey eləmirəm. Kopyalayım indi bunları. Ctrl-C, Ctrl-V və 3 dənə səhifəm var. Biri home-dur. Biri 404-dür. Bu 404 bilirsiniz də nədir? 404 protokol kodudur. Axtarılan səhifə tapılmadıqda bu 404 protokolunu verir. Aydındır. Yəni indi bizdə yuxarıda rutorlar var. Hani, misal üçün bura baxın. Mən bura girib belə bir şey yaza bilərəm. Bir dəqiqə, bu cür yox. Belə. Belə bir şey yaza bilərəm. Baxın, məni yer yönləndirəcək hara? 404 səhifəsinə. Çünki tapılmadı 4. Ops. İndi bu ops yazdı. Biz normalda protokolun adı 404-dür. Bu indi deyir ki, tapa bilmədim, nə eləmədim. Yəni, yoxdur. Not exists axtardın. Bu səhifə yoxdur. Amma çox yerdə 404 gəlir bu. Element 404 şəklində, protokol kodu şəklində gəlir. Mən də buna uyğun olaraq səhifəmin adını 404 qoydum. Deməli, bu home, contact. Contact. 3 dənə səhifəm olsun. Bu, indi danışacağımız mövzu var. İndi danışırıq biz rutorlar. Bu, bir şey deyim, buranı çox diqqətlə izləyin. Niyə görə diqqətlə izləyin? Çünki bizim indi bu düzəldəcəyimiz hissə bundan qabaq biz tək-tək modullar işləyirdi. Məsələn, bir səhifədən ibarət, düzdür mü? Amma indi düzəldəcəyimiz elementlərin sayəsində biz bir neçə səhifədən ibarət Angular sənədləri düzəldə bilirik, hazırlaya biləcək. Və o səhifələr refresh olunmadan bir-birinin arasında keçid edə biləcək. Aydındır. Deməli başlayaq. Home, contact. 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 Ctrl S bağlayaq. CS faylımı aktiv eləyirəm. CS faylımı aktiv elədikdən sonra bunu sağa keçirdirəm. Bu yazdığım ng switch var. Bunu birinci bu elementimi aparmamışdan qabaq, əməliyyatlarımızı aparmamışdan qabaq, yuxarıda indi bir əməliyyat aparacağım. Bu əməliyyat nədir? Baxın. Yuxarıda bir əməliyyat aparıram. Deyirəm ki, index faylım budur da mənim, düzdür mü? Gəlin belə eləmi. Bu indeksi də kopyalayayım. İndex 1, index 2 şəklində. Çünki tam təmiz əməliyyat aparmaq istəyirəm. O switch zat şey eləməsin, bizə mani olmasın. Ctrl C, Ctrl V. Bu index 2 oldu. İndex 2. Burada da index İndeks 2. Okey. Deməli, indeks 1, indeks 2. İndeks 1-in üzərində mən əməliyyatlarımı aparacağım, amma indeks 1-in üzərində əməliyyatlar aparmamışdan qabaq. Gəlin burada bunun adını indeks 2 eləyim. Bağladıq. Keçək bura. Bu buradan. Bu da buradan. Okey. Buranı da silirəm. Bunu da silirəm. Bunu da sildim. Hətta kontrollerimi də aparıb yuxarıya yerləşdirəcəm. Birbaşa body-nin içərisinə yerləşdirəcəm. Single page application düzəldirəm də. Yəni, bir neçə vərəqi bir vərəqin içərisinə yerləşdirəcəm. Kontrollerim buradadır. İndi gəlirəm. ng-touch-ə də ehtiyacım yoxdur. Hal-hazırda tam başqa əməliyyat aparacağım. ng-touch-ə də buradan silirəm. ng-router. Üçüncü parti tripad kitabxana. Üçüncü tərəf. Üçüncü parti kitabxana. İndi ona necə deyirlər, yəni tam bizim dildə
başa bilmirəm o necə deyilir. Üçüncü tərəf kitabxanada elə belə deyə bilərik. Deməli, üçüncü tərəf kitabxananı istifadə eləmək üçün bizim ehtiyacımız var. NG, root. Baxın, NG root. Rootor nədir? İdarə edici. Yəni, belə deyək də, mən elementimi buradan hərəkət elətdirirəm. Görürsünüz, buradan bu Ha. səhifəyə keçirəm. Bu routing əməliyyatı adlanır. Yönləndirmə də, yəni yönləndirmə əməliyyatı adlanır. İndi mənim də istifadə edəcəyim şey Angular'ın routing əməliyyatıdır. Angular'la düzdür, mən çoxdan, yəni bir müddət bundan qabaq işləmişəm deyə bir dənə dokumentasiyalarına xırda göz gəzdirim başdan. Yəni nəysə deprecate olunub olunmadığını yoxlayaq, bir dənə baxaq. ng modul rootoru yerləşdirib ng view, okey. İndi gələk. Heç nə problem yoxdur. İndi gələk bu rootoru npm ilə bir də yükləməyə çalışım. Görüm nə verəcək bu. Angular rootor. Ctrl C. Görək problem verməyəcək yenə. React Native falan qarışdırmışam əməlli başdı bu aralar. Biraz proyektdə var deyə. Onun üçün yəni bəzən sintaks qarışa bilir. Onu belə deyək də ona görə şeydir. Arxa fonda şeylər də konsolda elementlər də açıq qalır. Bəzən ona görə problem yaranır bu ildə və yaxud da nədəsə. Görə yükləndi mi? Limin içərisindeydi. Tamam, bu Bu da yükləndi. deskopu yüklənir deyorsun. Dəqiq. Hayda. Koda yüklendi bu disk. Deskopu. Ben de bakırım. Angular desktopta olan koda. Yok, aslında yüklenmir bu nesel. Bir. Aha. Göstermir. Sohbet oldu ki işlenmir diyen de bundan kaba indi sizin de, dersten kaba Angular React'ın ve şeyin Node.js serveri aktiviydi diye. NPM'de Node.js'inde bu normaldı. Bundan narahat olmayın. O normaldı. O elementin elə çıxması bizde. O şekilde çıxması. Git'den yükleyerek. Farkı yoktu. Eybi yoktu. Git adresinden. Bunu yani git adresinden yükleyerek. Veya da elə birbaşa buradan da yükleyebilirim. Demeli görək Git'de varsa Git'den elə birbaşa paket alında yükleyeyim. Git'de mesela tapma. ng-root git. GitHub. Aha. Tamam. Burada. ng-root. Angular.js router. Burada görürsünüz başka elementler de var. Elə kakraz bu elə bir yerine gəl. Çünkü en canimeş falan bunu elə mən size gönderirəm. Bunu WhatsApp web'de size gönderirəm. Axtaranda buradan müraciət eləyə bilərsiniz. Bunu heç mən bilmirdim belə bir yer olduğunu. Görürsünüz hamısı bir səhifədə de elə lazım olanda jQuery Lite falan hər biri. Web WhatsApp. İnci root. Görək. Bu qovluğu yükləməyim lazım. Görə bilmirsiniz bunu. Gəlsin. Göndərdim onu. Önce rotoru göre bu daha. Upload file bu işlemler için. Bir işleyiciler. Ctrl S. Bu formada. Bunu ben
ancaq belə yükləyə bilərəm. Adi halda yükləməyə izin vermir. Ctrl-N, Ctrl-V, Ctrl-S. Deyilim, düzgün faili yüklədim. Futuro.js. Belə problem yaşanmırdı. Normalda Frostin'de niyə yaşadı? Bilmərəm. Tamam. Qaydaq indi Anguların öz belə deyə şeyinə, səhifəsinə. Anguların öz səhifəsinə qayıdıb oradan davam eləyək dokumentasiyalarına baxaq görək hansı qurulum əməliyyatları, yəni hansı əməliyyatlardan keçməliyik. Birinci yenidə həmişə kimi ng-root-u səhifəmizə əlavə etməliyik. Ng-root-u səhifəmizə əlavə etmək üçün də burada deyir, neynə? Get rootoru, yəni angular.rootoru səhifəvə yerləşdir. Yəni öz adresi və yerləşdir. Adresi və yerləşdirdikdən sonra, yəni buradakı kimi. Mən burada indi gəlirəm angulardan sonra. Angulardan sonra rootor, səhv eləmirəmsə adını rootor qoydum. Rootoru səhifəmə yerləşdirirəm. Rootoru səhifəyə yerləşdirdikdən sonra nə deyir? Deyir, gətir bura ng-rootoru əlavə elə. Ng-rootoru bura əlavə etdikdən sonra, hanı bu ng-rootor, kopyalıya, bunlar üçüncü tərəf kitabxanadır deyə, bunu bu günləri biz belə göstəririk, amma bu 5 gün sonra bu dəyişə bilər. Baxın, bunun işlədilmə üsulu 5 gün sonra dəyişə bilər. Bu normaldır. Səbəb nədir? Çünki bunun üzərində daim dəyişiklik gedir deyə. Yəni, ola bilsin ki, adamlar neynir? Məsəl üçün, yaxşı işləməyən nəsə, yolunda getməyən nəysə olur, onu götürüb dəyişirlər və yaxud da nəsə əlavə edirlər, onun üzərində dəyişiklik edirlər. Yəni, bu normaldır bu kimi şeylər. Mənim bir şeydən, qorxum bir şeydəndir ki, rootoru düzgün yükləmədim. Ondan qorxuram, əsas hal-hazırda. Görək elə. Enc animation, enc rootor. Bunu yükləyək elə. Birbaşa CDN-nəyi yüklədim yəni. Nə etməli indi? Bu əməliyyatı apardıqdan sonra Angular-ı səhifəmə yerləşdirdim. Səhifəmi belə deyək, aktiv elədim. Aktiv etdikdən sonra mənim 4 dənə elementim var. Düzdürmə? 3 dənə home, contact, 404. Baxın, indeks səhifəsinin içində heç nə yazmırıq. Aydındır. Çünki indeks səhifəsi, bilsiz nədir? Bir çərçivədir. Biz bu çərçivənin içində bu birisi səhifələri yerləşdirəcək. Bu əməliyyatı aparmaq üçün ilk olaraq mən gəlirəm kontrollerdən yuxarıda config. Baxın, konfigurasiyaları aparmaq üçün lazım olan necə ng-run var idi? Run eləyir deyə, run olunma, yəni səhifə yüklənən kimi işə düşür deyə. Config-də ng-run-dan qabaq işə düşür. Yəni, bu nə deməkdir? Birinci konfigurasiyalar aparılır, yəni rootorlar, kontrollerlər, bunlar yükləndikdən sonra config əməliyyat, daha doğrusu run əməliyyat həyata keçir. Aydındır. Function-ımı əlavə edirəm. Function-ımı əlavə etdikdən sonra bunun provider-lər var. İndi bu config-in içərisində mən əməliyyatlar aparacam. Bunun provider-ləri ilə haradan tanış ola bilərəm? Çox kümən ki, burada verilib. Deməli, root provider var. Görürsünüz, root provider. Bu root provider üzərindən mən elementlərimi paylaşdıracam. Yəni, birinci root provider-i buraya əlavə edirəm. Görürsünüz. Root provider-i buraya əlavə etdikdən sonra bir şey deyim sizə, birinci onu aydınlıq gətirib. Məsəl üçün, framework-lərdən işləyəndə hər hansı bir yerdən nə isə copy-paste eləməkdən çəkinməyin. Bunu zaten əzbərləməyə də ehtiyac yoxdur. Niyə əzbərləməyə ehtiyac yoxdur? Çünki bugün əzbərləsəz, sabah dəyişəcək bu. Onun üçün neynəmə? Çalışın dokumentasiyaları daim izləyəsiniz. Aydındır? Keçək hara? Harada qalmışdım? Bunu F12, F12.
yerləşdirim sağa. Root providerimi səhifəmə əlavə etdikdən sonra gəlirəm indi əməliyyatlar aparacağım. Deyirəm ki root provider root provider.vhn bu da hamam whn. Deməli bu nə qəbul edir? Bu da özündə, bu da özündə. Deməli bir iki dənə arqument qəbul edir. Bunun birinci arqumenti slash'dan sonra nə olacaq? Odur. Məsələn, adi halda, yəni başlanğıc halda deməkdir bu. Adi halda bunu yükləsin. Template URL, template URL, template'imizin URL'i nədir? Hardadır template'imiz? Baxın, page'in içərisində home nöqtə, düzdür mü? Deməli, page'in içərisində page slash home nöqtə html. Home.html. Deməli, birinci açar sözümüzü verdi və dedik ki, bu açar söz, yəni səhifəm ilk açılanda home.html-i səhifəmə əlavə elə. slash, bu slash-dan sonra gəldi bura. Bura gəldiyidən sonra, bura bir ədəd div əlavə edirəm. Divi səhifəmə əlavə etdikdən sonra, bunun içərisinə indi mən gətirib elementləri yerləşdirəcəm. Yəni, bu div nədir? Bunu komment alaq. Buna ehtiyacım yoxdur. Divin içərisinə mən ng view deməli ng view-nu səhifəmə əlavə edirəm. Ng view-nu səhifəmə əlavə etdikdən sonra artıq baxın görək səhifəmizi refresh eləyək. Baxın görürsüz buranı. İndeks səhifəsin açılan kimi avtomatik nəyi yüklədi mənə? Home'u yüklədi. İndi növbəti səhifələr, səhifələr arası keçidi göstərəcəm. Növbəti səhifələrə necə keçə bilərəm? İlk olaraq home'u yüklədi. Yəni, slash heç nə açar söz yoxdur deyə home'u yüklədi. Ya bu mənə, yəni... Bu, bəs burada açar söz olsaydı verəcək, indi onu verəcək. Yəni, açar sözü indi əlavə edəcək. Açar söz əlavə olunması üçün ikinci əməliyyat gəlir. Yəni, baxın, bu root provider nöqtə deməkdir. Neçədən açar sözüm var? Tutaq ki, 3 dənə, düzdür mü? İndi hal-hazırda 3 dənə deyildi. Biri 404-dür, yəni tapılmadıqda deyəcək indi onu. Biri isə indi elementlərimizi yerləşdirəcəm ora. Baxın, 404 gələndə burada home gəlir. Birinci hal-hazırda adi halda home-dur, düzdür mü? Sonra gələ bilər burada nə? Kontakt gələ bilər, düzdür mü? Kontakt gələ bilər. Kontaktdan sonra gələ bilər nə? Dördüncü element 404 gələ bilər. Düzdür mü? 404 gələ bilər. Deməli bu olur kontakt nöqtə. Kontakt nöqtə html adı düz yazdım bura. Bir də 404.html 404.html səhifələrimizi əlavə etdi. Belə deyək. Görək elə. Deməli, bəli. İndi nə edirəm? Gəlirəm səhifəmin içərisinə, yəni bu divin yuxarı hissəsinə səhifələr arası keçidi təyin etmək üçün A teqlərini yerləşdirirəm. Burada ng-view heç nə bərabərliyi yazmasam da olar. Yəni birbaşa ng-view yazsam da işləyəcək. Yəni heç bir adı yoxdur. Bəli, bəli. Bu bilsiz nə edir? Bu, yəni oraya getirir. Bəli, bunun tamam. İçərisinə yerləşdirir. Yəni rotoru bunun içərisinə yerləşdirir. Aydındır? Məlim, bəs bir include-dan istifadə edilmə, ona fərq nədir? Include-u səhifələr daxilində bir neçə səhifəni bu şəkildə görün, əlavə edə bilirsinizmi? Bu redirect verir, yəni səhifələr arasında keçid edir. Include isə nə edir? Səhifənin içərisini yükləyir ora. Aydındır? Arasındakı fərq budur bunların. Aydındır? Başa düşdüm. Tamam, indi gələ bir dənə A yazırıq, A teqi. A teqini, include-da biz heç A teqindən istifadə edə bilmirdik. A, ref, ref-dən sonra veririk. DS, slash açar. Slash, məsəl üçün olsun, kontakt. DS, slash açar. Bu olsun, kontakta keçid. Anı, anı niyə bağlamadı? Bir dəqiqə.
Nəsə səhv eləməmişəm. Aha, bağladı. Kontakta keçid. Kontakt səhifəsində keçid etmək üçün istifadə edirik, deməli, bu üsuldan. Yəni, açar söz, daha doğrusu, slash açar sözdən istifadə edirik. Sonra gəlirik nəyə? Hara gəlir? Bir dəqiqə. Ctrl S. Bunun metodu da var bir də. Üçüncü tərəf metodu da var. Bu 404-ə keçid verək. 404. 404-ə keçid veririk. Bura 404 gələndə 404. 404-ə keçid eləyəcək. Görə işləyir mi? Biz HTML-də eləmişdik. Gedi, məsələn, arifi bir yerdə yazırdı. Sonra gedib orada da yazırdı. Necə? Yani iki yerde yazmalı değil ki onu tanısın. Neyi? Bu harfin içerisinde olanı diyesin. Aha, bu yo o yönlendirme ha bildim siz şey deyirsiniz ID'lerle olanı deyirsiniz yani yukarıdan aşağıya aşağıdan yukarıya getirmek için onu deyirsiniz. Yo bu onun o değil bu. Bu belə deyək, bu bir səhifəni belə bir səhifə üzərinə digər səhifəni yükləmək üçündür bu indi etdiyimiz əməliyyat. Aydındır? Görə işləyirmi bir dəqiqə? Deməli kontakta keçək. Home bir dəqiqə bunu. Slash kontakt verim hələ bura. Slash elementimin adı nədir mənim? Haradadır bu elementim? Burada. Bir dəqiqə. Buna ehtiyac yoxdur. Birbaşa ilə o kontakt yazsam məncə işləyəcək. Baxaq bir dəqiqə. Refresh edeyim. Bunu götürək. Adi HTML-ə keçək birinci. HTML. Kontakta keçmək istəyirəm. Kontakt. Yes. Anta. Alo. Eşitirəm, əlaqə oldu. Elə bilin, əlaqə kəsildi. bu kontakta F verir bura. F nədir? F-i başa düşə bilmədim. Mən bir dəqiqə bu. Niyə F verir? bir dəqiqə. Kontakt direktivi işləyir burada. Kontakt yazanda işləyir, prosto redirect olunanda nədənsə işləmir, səbəbini başa düşə bilmədim. Niyə belə olur? Deməli, gəl, dokumentasiyasına baxın mən bunun, görüm bu nədən. Elementləri yerləşdirdi, string formada elementləri əlavə etdi, patch verdi, patch-i görək hansı formada verir. Deməli, açar söz ng hərflə bunu verməli. Ng hərf.
ngref ds slash açar söz. Yani slash contact. Görək bu nədir? Başlamaz olarak F nədir burada? F hardan düşür, onu başa düşə bilmirəm. Bu F hardan düşür bura. Artıq element düşür oradan harasa. Onu tapa bilmirəm ki, hardan düşür o. Bizim əgər açar sözümüz bir dəqiqə bir şey yoxlayım. Açar sözümüz tapılmazsa, açar sözümüz tapılmazsa hara yönləndirilməsini istəyirəm. Birinci onu verim. Bu when qutar. Ən sonda deməli nöqtə otherwise. Otherwise. Deməli nə edirik? Deyirəm ki redirect elə hara bu açar sözə slash 404-ə slash 404 açılmasa mənim bəli yəni heç bir səhifə tapılmasa yəni verilən səhifə tapılmasa 404 səhifəsinə keçməsini istəyirəm. İndi görək bunda nəsə problem yoxdur mu? Keçək bura. Hardadır? Anladım. Nəsə xəta var. Nəysə səhv yazmışam. Otter, white. Redirector. Dört yüz dört pes bu. İşlemeli de. Root provider ile bu provider ile işlemeli de nedense. Yani belki bu ng view yazmış. Onun içerisinde yazılır bu anı. Yox, anı oraya yazmağa ihtiyacı yok. Yani divinçə, anı, o divinçə. Anı, xeyr, anı xaricdə yazırıq. Prosto bir dəqiqə mən bunu... Bura yox. Kontakt... Home'un içərisində bir dəqiqə bunu yerləşdirim. Bu nədir? Hələlik bunu komentə alaq. İndeks nöqtə kontakta necə xəta verərəm? Mən bu F kontaktardan gəlir, onu tapa bilmirəm ki, bu F kontaktardan gəlir. NG bunu başka necə eləmək olar? Başka bunu eləmək olar? State ilə eləyək bunu. Tamam. Bu üsulu bir dən fərqli bir üsulla eləyim bunu. State ilə eləyəcəm indi bu edəcəyimiz elementi də. Konfigurasiyanı state ilə eləyim. Görüm hələ state ilə eləyəndə nəsə problem çıxmır. State provider. Root provider'in yerine state provider yazın. Bir dakika. State provider. State provider etdikdən sonra deməli gəlirəm. State provider nöqtə state. İndi state-lərimi təyin edirəm. Nöqtəni aşağıda yazım. Nöqtə state'in içərisində elementlərimi yerləşdirəcəm. Birinci tərəfdə alır application'ımın adı. Bunu çıxardım buradan.
Bunu buradan çıxartdıq. Haradadır bu? index.html-ə gəlib keçim. Yerləşdirək. Application-ımızın adı. Application-ımızın adı app-dir. Application-ımın adı app olduğuna görə, daha doğrusu controller budur. Haradadır bu? Birinci argument olur kontrollerimizin, yəni əsas kontrollerimizin adı. Əsas kontrollerimizin adını yerləşdirdikdən sonra səhifəmi açıram və URL-ləri, yəni parametrləri daxil edirəm. URL 2 nöqtə hardadır? Yəni URL-im, yəni başlanğıc olaraq URL-im nədir? /app. /app verirəm URL-ə. Abstract olacağını deyirəm. Abstract. Abstrakt yani. Yani ana qovluqda, yani belə deyək, bu indeks var ha, bu bizim bu indeksimiz var. Yani deyirəm ki, bu indeks ana qovluq olacaq. Yani əsas qovluğum olacaq mənim. Yani. Bunun içərisinə hər şeyi yükləyəcəm. Abstrakt. Abstraktı true. Sonra olmalıdır bunun template URL-i, temp URL deməli template URL URL burdadır. Template URL-i də olsun index.html. index.html. index.html oldu. Yəni bəli başlanğıcda, yəni birinci başlanğıc template URL-imdir də bu mənim. Yəni ilk açılanda hardan açılsın? Bu onu təyin etmək üçündür. Yəni səhifəm açıldı, verdim template URL-imi verdim. Yəni bu URL-i abstrakt olaraq təyin et. Bunu dedikdən sonra növbət əməliyyatlarımı həyata keçirdəcəm. Deməli bu app-dir bu. Controller 1 indi təyin olunacaq. Deməli index.html-dən sonra gəlir controller. Controller deyirəm ki index.html-in də controlleri nədir? Controllerin adı nədir? Count 1-i təyin etdim. Bu elementləri təyin etdikdən sonra birinci state-im artıq hazırdır. Düzdürmü? İndi keçirəm ikinci state-imi təyin etməyə. İkinci state-imi necə təyin edəcəm? İkinci state-i də yenə eyni qayda ilə təyin edirəm. Sadəcə bir dənə nəyi yerinə yetirməməliyəm, orada nəyi verməməliyəm? Abstract-ı verməməliyəm. Çünki səhifəm artıq abstract deyil, düzdürmü? Çünki bir dənə abstract səhifə olur, digərləri o səhifənin törəmələri olur və yəni o səhifənin içərisində yerləşən elementlər olur. İndi gəlin, bunu elə kopyalayaq, dəyişiklikləri eləyək. Bu state provider-ındır. State provider da deməli application-ın adı bayaqları app idi, düzdürmü? İndi olacaq deməli. Necə? Index.html. Bu əslində app yox, index.html hələ ki index.html deyil. Bu home-un olacaq. İndi home-dur. İndi görəcəyimiz iş, yəni indi aparacağımız əməliyyat app.home-dur. Bu yer. App.home şeydir də, yəni bayaqki application, eyni application-ımız adi app idi. İndi aparacağımız əməliyyat isə app.home-dur. Deməli, app.nöqtə, yəni app-in daxilindəki home deməkdir də bu. Home səhifəsi. Aydındır. Bunun state URL-i nə olur? Bunun state URL-i də olur UJ, yuxarıdan nə gələndə? Home gələndə. Home gələndə bu səhifə yüklənsin. Bu səhifə abstract deyil. Template URL-i nədir? Page slash bəli, slash home. Home.html. Bunun template URL-i budur. Və kontrolleri nədir? Bunun kontrolleri nə olacaq? Kontrolleri də olacaq. Tutaq ki, bayaqçında kontroller 1 idisə, burada da olsun kontroller 2. Home-un kontrolleri budur. Aydındır, bu ikincidir. Mən indi biz bu tərəfdə kont 2-ni bulur. Yox, hələ ki təyin etmirəm. Yəni, indi şeydə, burada aşağıda təyin edəcəm, bəli, burada təyin edəcəm. Amma bu dəqiqə birinci state-ləri təyin edə. Bu, görək burada nəsə problem yaşayırıq. Deməli, kontakt. Bu olur yenə də kontakt. Mən bəzən hərflərdə səhv eləyə bilərəm, ona...
O qədər hərflərdə səhv eləmişəm. Adi hərf səhvi olub. Tutaq ki, elə bilmişəm provider işləmir. Saxlamışam gələn dərsə sonradan görmüşəm ki, o diqqətsizlikdən hərf səhv eləmişəm. Deməli başladı. Bu bura qədər kontrollerlərimizi təyin etdi. 2 dənə 1 application-im, home, contact, bir də 404 səhifəsi olmalıdır da bizdə. Control D, bura contact 404. 404. Bu yazı heç bilmirəm bura yazı təyin etmək olur yoxsa yox. İndi yəni hərf təyin etmək olur yoxsa yox. Onun üçün 404 yazıram, xəta versə onu not yazarıq. Elementim bitdi. Yəni 3 dənə dedim ki, 3 dənə state-im var. Elə təyin edəndə bu state provider-dən təyin edərsiniz. Siz özünüz də root provider nisbətən köhnüyüs oldu. Mən istədim birinci onu, sonra onun üzərindən bunu izah edeyim. Nəsə o problemi çıxartdı deyə da o elementin üzərindən da hərəkət eləmirəm. Deməli nə edirik? Gəldi elementlərimizi yerləşdirdi. Qaldı bizim sonuncu elementimiz. Yəni başlanğıc olaraq hara yüklənsin? Yəni hara açılsın? Hansı səhifəmiz açılsın? Bunu navigatoru götürürəm. Görək nəsə xəta yoxdur ki, hal-hazırda. Bu nədir? Yoxdur xətası. Hardan qaynaqlanır? İncəkti götürmüşəm. State, application, app-i vermişəm, controller-i vermişəm. Bunu yerləşdirmişəm. Yerləşdirmişəm. Okay. Kontrollerim kontroller 4. Kontrollerlərimizi də 4 dənə də kontroller yerləşdirək bura. D D D kontroller 1, kontroller 2, kontroller 3, kontroller 4. 4 kontroller yerləşdirdikdən sonra 4 dənə kontrollerimiz var da mən. Məli bu tərəfdə gəlib kontrolçu eləyir yoxsa yox? Harda? Burada. Burada eləyəcək. Bu daha bunların içərisində eləyəcək. Bu daha burada. Burada eləyəcək onu. Deməli H1-in içinə keçirəm. ng app. ng app application-im nədir? Divə yazaq. Deməli app nöqtə şeydə bu nədir bu səhifə adı? Home. App nöqtə home. Div. Divi yerləşdirdikdən sonra ng app app nöqtə home. Bir də kontrollerim var. Ng controller ng controller cont 1 yo cont 2'dir bu cont 2 bunu bu contact bu contact olmalıdır home'dadır cont 2 cont 3'dir bu. Oldu home cont 2 bir de var 404 bu da olur 404 bu da olur cont 4 404 Bura contact, bura nədir? Home. Angularımızı, yəni NGV-imizi səhifəyə əlavə etdi. İndi görək nə qaldı bizdə. Providerimiz. Bunda hələ də xəta var. State provider başlanğıc olaraq. Başlanğıc olaraq yüklənməsi, redirect olunması üçün. Elementə ehtiyacımız var. Redirect olunması üçün də elementimiz URL router olmalıdır.
virgül, dolar, URL, router. Provider. Provider'i de kopyalayaq buradan yerine. Bu her şey yazılmalıdır mənim. Bəli, bu yönləndirmədir. İndi bunun vasitəsilə biz elementimizi yönləndirəcəyik. Router provider'ı bunun vasitəsilə yönləndirəcəyik səhifəmizi. URL, router, deməli, provider. Başqa görə orada neysə qaldı. Bir dənə dokumentasiyalarına baxaram indi son olaraq. Deməli, URL router provider nöqtə otherwise. Otherwise. Açar sözümüz. Açar sözümüz nədir bizim? Açar sözümüz app slash deməli app slash nə? Yuxarıda nədir açar sözümüz? App slash home'da nədir? Home. F slash home. Nasıl injektorunda bu xəta alır? Niye alır bu xətanı? Bir dəqiqə. Cürenim. İnci root, root'u yerleştirdi, root provider yerleştirdi, root provider'dan sonra router'umuzu yazdı, router'umuzu yazdıktan sonra root provider, router, state provider. Bəs bu ne istiyor başka? İnci root. Şöyle bu example'larda ne var? Numa ne de neyi göz ardı eləmişik. Bizim səhv etdiyimiz şey yani, nidaları yazmamış ve deyəsən biz. Baxa, nida müstəqil olmalıdır mı? Nidaları yazmamış. Bayaqları. Görə elə. Daha nidaları yazmağı yaddan çıxartmışıq deyə bayaqları. DS-dən sonra nida yazmaq lazım imiş. Onu mən unutmuşam yazmağı. Tamam, problem deyil. Buna da elə copy paste edib bunu da yerləşdirərik bir dəfə. Bu özdə rotorun 1.6-nı istifadə edir. Bizdə neçə idi? Dəqiqə bilmirəm. 1.60. Bizdə 1.60-dır. Aha. Hə. Lap yaxşı. Deməli mən hansı provideri istifadə edirəm? State provideri, URL root provider. Buna bir dənə aid example-a baxaq da bunları silməyə, yazdığımız elementi silməyə. Bu bir example-a baxaq. Görək burada nə var? Example-ında görək bunun nə var? Yer router. Angular.js example. Buradadır. Yer rotoru yerleştirip bu yer rotor istifadə edib bu. Get get namaz. Bu mobil üçündür çox güman ki. Bu təzə providerdir. Bunu mən istifadə eləməmişim heç vaxtı. Çox güman ki mobil üçündür amma. User interface deməkdir əslində. Yəni açıqlaması budur. W3-də yoxdur. W3-də də tapa bilmədim onu. Buradadır bu da bizim yazdığımız kimi hər kəs yazır. Prosto bizdə nədir? Problem nədir? Onu mən başa düşə bilmədim.
Bunlar da URL tor əlavə eləyiblər. Bəlkə modul dəyişib. Bu modula bir dəqiqə baxın mənim. Bunlar ayırıblar bəlkə bu modulu. Görə yenə. Mən qovluq olmalıdır burada qovluq. CDN adresi. Bunu bir dənə GitHub'dan klon eləyib götürək. Qobidən klonlasın UiRotor'u. UiRotor'u qoşarı. Bəlkə ayrıqla bunlar əvvəl bir yerdə idi. Yəni UiRotor'undan rotor əvvəl bir yerdə idi. İndi example'larda, yəni Stack Overflow'da da kimsə paylaşıb ki, yəni xəta aldığı barədə, alınmadığı barədə. Onu məsləhət görüblər ki, UiRotor əlavə elə səhifəvə. Burada CDN adresi də var imiş elə konkret. Onun yüklənməsini gözləməyə. Ctrl-C. CDN adresi də var imiş burada. Bunu əvvəlinə UI yazıram. UI. Başlanğıc olaraq nə istəyir bizə? Deyir, nə yüklə? UI rotoru. Depend inject eləmək üçün də bunu inject elə. Tamam. Onu belə deyək də, sadə bunlar da hələ ki dəyişmirəm, bu adresləri hələ ki dəyişmirəm, yəni bu hissəni. Sadəcə UI.js əlavə eləyirəm, bu modulların tez-tez dəyişməsi normaldır, yəni belə deyək də, əvvəl bir yerdə olur, sonra modul böyüdüyüdən sonra ayrılırlar, onun üçün dokumentasiyaları izləmək lazımdır. Mən bu dokumentasiyaları axırın səfər 2017-ci ildə istifadə eləmişəm, anguları da, yəni. Ondan sonra React istifadə edirəm deyə demək olar ki, bundan istifadə eləməmişəm angolardan. Deyir, bunu əlavə etdikdən sonra açarıbı deyir bu formada əlavə elə config-ə keçək elə buradan kopyalayıram. Ctrl-C buradakı kimi. Config-ə yuxarı oradan kopyalayıb yerləşdirirəm bura. Necə deyir? Deyir ki, template URL, kontrollerimiz buradadır. Bu kontrolleri elə birbaşa funksiya şəklində verib, tamam, işimiz yoxdur. Ng application-ı dəyişək, ng application-ımızı bir dənə hal-hazırda dəyişək, Ctrl-V. Kontrollerimizin adı nədir? Kontrolleri ad vermədiyinə görə heç nə yazmırıq bura. Kontroller olaraq heç nə yerləşdirmirik. Görək bu nə qaytarır bizə? Hansı element? Problem qaytarır yəni. Nöqtə. 24-cü sətirdən xəta var. Nöqtə xətası. 24. Aha, bu nöqtə vericilə görür. Bu injektor xətası bu başqa şeydir. Başqa nədənsə bir az fasilə versək olar. Bir az fasilə verin, bir dənə baxın görüm nədəndir. Yaxşı. Bunu köhnə variantına qaytardım. Yəni root provider, yəni ng-rootorun özünə qaytardım. Ng-rootorun özünə qaytardıqdan sonra birinci göstərək görək nə format, hansı formatdadır səhifəmiz. Bu sonda qaynaqlanan xətanı deməli otherwise düzəldəcəyik. Bu formada düzəldirik.
deməli template, bura verək template. Deməli elementlərimizi açaq. Template yazaq bura H1. H1 səhifə tapılmadı. Cürəyəli. Bu nədir? Sonra harda xəta eləm. Template URL-i verdi. Template-imizi əlavə elədi. Birinci bu yönləndirmələrinə baxın. 404/contact. Qarşısında nida işarəsi olmalı idi da, düzdür mü? Bu nədən qaynaqlanır bu belə? Kontroller navigator. Homanı. Home da burada. Kontakta böyle. Application-lar bir zaman ne olur? Tamam. Nidaların əlavə eləyə görə. Contact. Contact'a gedir ama DS'ləri yoxdur. DS nida. DS nida. O slash müəllim, o şey, slash DS'dən əvvəl deyildi. Slash DS'dən, slash'ı biz bu formada eləməliydik. DS slash və nida kontroller adı. slash əksinə sonra imiş, nidadan sonra imiş. Nida, DS, nida, slash bu formada. Əslində başlanğıc olaraq bunu bizə göstərir. Baxın, başlanğıc default redirect-də bunu göstərir. Prosto buranda heç diqqət eləməm. Baxın, yönləndirmə görürsüz necə formada olmalıdır. Adi halda, boş olan halda bu formada. Amma kontakta klik eləyəndə o DS slash DS nida slash və kontakt adı. Sonra 404-də bu formada keçə bilirik. İndi birdə mən bura nəsə başqa bir şey yazım, görək nə verir bu. Heç nə vermir. Bunu da buradan belə bir şey eləmək lazımdır. Yəni template-imizi buradan deməliyik ki, səhifə tapılmadı verdə. Bizə səhifə tapılmadı mesajını bizə qaytarsın. Görək elə başlanğıc olaraq verdi. Gəldim bura, hər hansı bir URL-i yerləşdirdim. Hər hansı bir URL-i yerləşdirəndə səhifə tapılmadı verir. İndi bu template-i template URL-dən əvəz edeyim. Görək bu template URL-imizi açırmı bizim burada? Səhifə tapılmasa, yəni bu template-i yönləndir. Aha, bəli. Yönləndirir. Tamam. Bir dən başdan
işləyir, artıq işləyir. Başdan bir də gələ, yəni mövzumuza başdan bir də izah eləyə və bir çox qarışıqlıq oldu. Başlanğıc olaraq nə nədir ilk olaraq? İlk olaraq root provideri səhifəmizə yüklədik. Root provideri səhifəmizə yüklədikdən sonra bu hardadır? Bunu silirəm, bu əlavə ehtiyacımız yoxdur buna. ng-touch, bu touch-ə də ehtiyacımız yoxdur. Bu daha bu. Root UI-yi də silirəm hal-hazırda. Yəni, birinci root providerimizi səhifəmizə yüklədik. Dokumentasiyadan tapdıq və yaxud hər hansı bir yerdən bunu tapıb səhifəmizə əlavə etdikdən sonra nə edirəm? Gəlirəm, elementlərimizi bir ədəd provider təyin edirəm. Konfiqurasiyanı təyin edirəm. Konfiqurasiyanı təyin etmək üçün config metodundan istifadə edirəm. Config metodunun içərisində root provider təyin edəcəyimi, yəni bir ədəd provider təyin edəcəyimi, yəni yönləndirmə təyin edəcəyimi deyirəm və yönləndirmələrimi başlanğıc olaraq page-li səhifələrə bölürəm. Deyirəm, əgər slash adi ilk yanı yüklənəndə tək slash olanda, yəni ilk səhifəm yüklənəndə nəyinə? Home.page-i yüklə. Sonra deyirəm, kontakt yükləndə, yəni slash kontakt göndəriləndə page.contact-ı göndər və növbəti 404 əgər gələrsə, slash 404 gələrsə də page.404-ü səhifəmə əlavə elə. Və deyirəm, əgər bunlardan heç biri yüklənməzsə, yəni heç bir, yəni açar sözlər düzgün gəlməzsə, yəni user istədiyi açar sözü verərsə, yəni hər hansı ağzına gələn bir açar sözü verərsə, ona yönləndirsən yenə 404 səhifəsinə. Bura qədər aydın oldu? Aha, başa düşdüm. Aha. Bunu yüklədikdən sonra, yəni bu əməliyyatımızı apardıqdan sonra gəlirəm, kontrollerimi səhifəmə əlavə edirəm, application-imi səhifəmə əlavə edirəm. Amma səhifələr arasındakı keçidi bu dəfə DS, nida slash açar söz. Yəni açar söz də nədir? Burada verdiyim açar söz vasitəsilə həyata keçirdirəm. Və navigatorundan sonra bir ədəd div və yaxud da section, hər hansı bir blok tipli dəyişən əlavə edirəm və o blok tipli dəyişənə də ng-view atributunu, yəni direktivini əlavə edirəm. Və yaxud da bu səhv eləmirəmsə, bu formadadır işləməlidir. ng view daha. Görürsünüz? Bu formada da bunu yerləşdirə bilərəm. Belə də heç bir problemsiz işləyəcək. Baxaq. Başla, bəli. Heç bir problemsiz işləyir. Çünki nəyə görə? Bu deyir ki, ng view-nun içərisinə gətir buradan, burada verilmiş elementlərimi yüklə. Səhifəm açılan kimi də bu elementləri ilk olaraq bu providerin içərisində verilmiş səhifələri yüklüyür. İndi mən burada 404 kontakt səhifələrini istədiyim kimi yığa bilərəm. Və mən artıq internet bağlantım getsə də tutaq ki, saytdayam, amma internet bağlantım gedib. İnternet bağlantım getdiyi anda belə mən bu providerlər arasında keçid edə bilirəm. İndi interneti mən bağlayıb bunu test eləməyəcəm. Sizdə hal-hazırda evdə bu dərsi yekunlaşdırandan sonra interneti bağlayarsınız Wi-Fi-yi. Birinci bu səhifəni bir dəfə yükləyərsiniz, yəni açarsınız Angularım dokumentasiya səhifəsini. Bunu açdıqdan sonra interneti bağlayarsınız, bu səhifələr arasında keçid eləyərsiniz. Görəcəksiniz ki, o bu səhifələr arasında keçid eləyəndə səhifələr problemsiz yüklənir. Amma hansı səhifələr problemsiz yüklənir? Qabaqcadan inject olunmuş səhifələr. Yəni, konfiqurasiyada bu açar sözlərə yerləşdirilmiş template URL-lər var. Bura yerləşdirilmiş template URL-lər problemsiz yüklənəcək. Ya digərləri yüklənməyəcək. Yəni, ola bilsin orada GitHub-dan və yaxud da hər hansı bir yerdən link varsa, o linklər yüklənməyəcək. Aydındır? Yaşma. Bu deyəcəyim bu birinci hissə, yəni template URL-lərlə, yəni səhifələr arası keçidlə bağlı olan hissə budur, yəni birinci hissə. İkinci o digər state-lərlə olan mobil versiyadan çox işə yarayır. Prosta hal-hazırda onun example-unu tapa bilmədim. Onu mən birdən özüm evdə test eləyərəm birinci o state URL-ləri. Ya hazır variantını sizə göndərərəm səhifəmizə, yəni o səyində, belə deyə, dərsin arxasında yəni, bir dənə əlavə qovluq yaradacam. O qovluqdakı şeylərə yəni, hazır variantda bir dənə test eləyərsiniz, eyni prinsiplə işləyir. Yəni, bunda olan prinsiplə, o da eyni prinsiplə işləyir. Yəni, hər ikisi eyni prinsipdir.
İstifadə eləməkdə də demək olar ki, heç bir problem yoxdur. Amma bəzən mobil application biz cross platformada yaza bilirik də Angular vasitəsilə. Bilmirəm, bilirsiniz yoxsa yox. Ionic platformasından biz router yönləndirmələr apara bilirik. O yönləndirmələri aparmaq üçün biz bundan yox, NG router'dan yox. Yəni cross platformada application yığmaq istəyiriksə NG router'dan yox, NG UI'dan istifadə eləyəcəyik. Daha bununla. İndi bunu buradakı kimi də kopyaladım. Hal-hazırda məndə işləmədi. Yəni hətta copy paste eləyib yoxladım, belə işləmədi. Ola bilsin nəyisə göz ardı eləmişəm. Ona bir də baxaram özüm. Sonra dəqiq deyərəm sizə. Buradakı kimi ola bilsin nəsə indi göz ardı eləmişəm və yaxud da nəyisə nida işarəsi, nöqtə işarəsini qoymamışam, o da işləmir. Aha, mənim bir də şey deyim, bu yığdığımız layihələri mobilə keçirmək üçün eləməliyik? Yığdığımız layihələri birincisi responsivliyin gözləməliyik. Responsivliyin gözləyəndən sonra əgər siz application istəyirsiniz, suji o tam başqa sahənin mövzusudur. Amma qısa ipucu verim. Ionic framework var. Məsəl üçün Ionic frameworkdən istifadə edə bilərsiniz. Baxaq, bu necədir? Sizə bir şablon verir. Siz o şablonun içərisində burada get start, start elədikdən sonra bunun bəzi qurulumları var. Məsəl üçün siz Android CDK-nı yükləməlisiniz birinci, ikinci Java CDK-nı yükləməlisiniz. Android CDK, Java CDK yükləndikdən sonra təbii ki Node.js də sizin komputerdə qurulu olmalıdır. Görürsünüz nə deyir? Da burada şeylər deyir. İlk olaraq Android yüklə, Node.js yüklə, Android yüklə, sonra iOS-da əgər işləyəcəksənsə iOS-un tam başqa bölmələri var. Zaten iOS-u siz bir Mac cihazı olmadan iOS üçün bu ildə ala bilməzsiniz. Yəni iOS-a ancaq Apple-in kompüterlərində proqram yazmaq olur. Adi kompüterlərdə proqram yazmaq olmur. Bunu Apple-in kompüterlərində, Macintosh-larda yazmaq olur. Yəni adi kompüterlər iOS-a proqram yazmağa icazə vermir. Çünki Xcode deyilən bir builder var. Xcode-u iOS ancaq verir Apple, Macintosh-lara verir. Macintosh hansıdır? Necə? Macintosh hansıdır? Apple, Apple-in cihazlarıdır. Apple cihazlarıdır. Yəni o bizim adi kompüterlərdə işləmir. Yəni ona heç bir yazma olmur. Heç cür yazma olmur. Yəni adi kompüterlər, məsəl üçün mən application yazıram, hazırlayıram, React Native-lə application-ı hazırlayıram. İki platform üçün əlimdə bu ildə olur. Amma daha doğrusu iki platform üçün kod olur. Bu ildə eləyə bilmirəm. Yalnız Android çıxdığını ala bilirəm. Onu bu ildə etməyin müxtəlif üsulları var. Məsələn, Amazon kimi digər məsələn firmalar var ki, bunlar virtual device verir bizə. Virtual device nədir? Yəni virtual maşın. Virtual maşının içərisində biz gəlib məsəl üçün nə eləyə bilərik? Tutaq ki, səhifələrimizdə hər hansı bir bizə belə deyək də uzaqdan bağlantılı, yəni biz indi Zoom-la necə bağlanmış kompüterə? Uzaqdan bağlantılı bir dənə kompüter verir, Mac kompüteri. Biz layihəmizi atırıq o Mac kompüterinə, orada bu ildə eləyirik. Çıxdığını, yəni APK formatı, yəni son məhsulu oradan ala bilirik. O da biraz əziyyətli işdir. Həm də o şeylər, belə deyək, virtual cihazlar, virtual device-lar özü də ödənişlidir. Ödənişli olduğuna görə də böyük layihələr olanda zaten adam bir dənə belə deyək də tanışdan falan Mac cihazını xahiş edib götürürsən, məsələn, bir günlük, iki günlük. Çünki proyekt elə bir şeydir ki, orada hər hansı bir xırda dəyişikliyə görə virtual device-a yükləmək olmur da hər dəfə. İnternet sürəti var orada, yəni başqa-başqa səbəblər var. Və yaxud da bəzi device-lar 3 dənə bu ildə icazə verir, 2 dənə bu ildə, sonrasını ödənişli eləyir və yaxud da ödəniş artırır. Onun üçün ən yaxşısı tövsiyə eləyirəm ki, məsələn, əgər elə bir şey olursa, məsələn, dostdan tanışdan bir dənə, məsələn, 2 günlük, 3 günlük Mac cihazını götürüb, bu ildə eləyib, sonra qaytarmaq, ya da ki, Mac cihazın özü vizə almaq. Məlim, bu şey deyir, biz back-end keçmədən, front-endən yığıb nəsə mobilə çevirə bilərik? Bəli, elə bu, biz artıq front-enddə məhsul hazırlaya bilərik. Onun şey eləmək gərək, siz, Apple cihazı yox. Yox, Apple cihazı yox. Android-ə heç bir problemsiz bu günləri biz application yığa bilirik. Bir dənə mən bir şey deyim, istəyirəm dərsi yekunlaşdıram. Gələn dərs biraz çox qalarıq dərsdə. Bugünkü dərsin davamını deyərik. Çünki mən indi birazdan gedəcəm. Dərsi bir dənə yekunlaşdırım. Olar sonra onu deyim sizə necə olar üsulu.
Deməli, biz bu günləri bizdə əslində yarımçıq qalan. Siz bir dənə qeyd dəftəriniz varsa, zəhmət olmasa qeyd edin, mənim yadıma salarsınız. Biz qaldı, switch-i falan elədik də, düzdürmü? Bizdə əsas qaldı bu günləri, bu yönləndirmədə elədi, yəni yönləndirmələrdə yazdı. Biz, deməli, xarici səhifədə kontrollerləri yazıb bir yerə birləşdirilməsi, bunu edəcəyik gələn dərsimizdə. Bir də edəcəyimiz iş, şəkilləri necə kəsə bilərik? Yəni, kanvas əməliyyatları, bunu edəcəyik. Gələn dərsimizdə bunu edərik, həm də siz baxarsınız proqrama, orada nəsə problemli iş qalsa, deyərsiz həll eləyər. Aydındır. Çox səhifəli proqramlar necə qurulur? Orada sualınız yoxdur ki. Yox, indi özüm də bir test edib. Bu üsulla eləyərsiz. Mən state providerlərə də baxacağam. O birisi üsula da, bayaqki üsula, ikinci üsula. State providerlərdə görüm. Çünki mən işləyəndə o root providerlə bir yerdə idi. Angularla proyekt işləyəndə root providerlə bir yerdə idi. İndi root UI deyə ayırıblar ikinci provider. Görüm orada yəni, fərqləri nədir də arasında. Bir dən onu araşdırıb deyərəm. Yaxşı. Yoxsa yox. İndi qaydaq biz şeyə. Android cihazını, yəni necə application-ları Android-ə çevirə bilərik? Application-ları Android-ə çevirmək üçün biz istifadə eləyə bilərik Ionic framework məsəl üçün. Yəni hazır saytımız var bizim tutaq ki. Ionic framework-ünü açırıq. Baxın bu framework. Bunun da, qurulumu çox sadədir. Amma qurulumuna qabaq Android Studio-nu qurmaq lazımdır. Görürsüz, burada elə Ionic Framework nöqtə bu linki elə sizə lap göndərirəm. Bir dənə özünüz baxarsınız. Sizdə Android CDK yüklü olsaydı, bunu özün quraşdırmaq sadədir. Prost Android CDK özü 2 saatə qurulur. Ona görə bu dəqiqə göstərmək istəmirəm. Android CDK-nı, Node.js zaten yüklüdür. Mən yükləmişəm səhv eləmirəmsə. Android CDK-nı buradan yükləyəcəksiniz. Baxaq görək. Android Studio. Developer Android Studio. Görək elə. Baxaq. Android Studio. Bu heç. Android Studio-nu yüklədikdən sonra Java JDK-ya ehtiyacımız var. Görək. Bu elə türkçə qapaz açıldı. Yüklə. Android-də bu studiyədir. Android studiyə download. Android studiyanı yüklədikdən sonra Oracle-ın səhifəsinə daxil oluruq. Oradan Oracle-ın səhifəsindən JDK-nı yükləyirik. Görürsünüz, burada 756 MB-lıq bir fayldır. Bu açılandan sonra bir də içərisində özü quraşdırmayıdır. Aydındır. Yükləməsi çox sadədir. Next eləyirik, gedir. Açılandan sonra bir də özü içərdən 2-3 GB-lıq fayl yüklür. Bir dəfə aparılır bu əməliyyat. Bu bilirsiniz nədir? Bizim kodlar girir Android CDK-nın içərisində application formatda çıxır. Bunu elə mən bunda linkini göndərirəm sizə buradan. Bunu yüklədikdən sonra... İndi bir dənə bunu yükləyirəm, mənim kompüterim. Birinci bunu yüklürsünüz, sonra ikinci nəyi yüklürsünüz, onu deyirəm. İkinci yükləməli olduğunuz olur, deməli nə? Java JDK. Java JDK-nı yükləyirsiniz. Download yazaq, elə birbaşa download gəlsin. Java Development Kit-i yükləməli ikinci olaraq. Bunu da buradan seçmək lazımdır. Hansın? Elə bu, deyəsən, yeni versiyada artıq səhifənin yeni versiyasında seçmək istəmir. Baxsın. Amma köhnə versiyada bu seçmək istəyirdi. Yəni, deyirdi ki, seç hansını istəyirsən. Linux, Windows. Bu daha. Sizdə kompüter neçədir? Seyirdir də, səhv eləmirəmsə. 64-dür, bəli. 64-dirsə, bunu baxın, görürsünüz burada. Windows 64 bunu. Bunu yükləyəcəksiniz. Bu linki də göndərirəm. Java, bu CYN-indir, yox. Java JDK. Oracle-dan. Bu linki göndərim mən.
Bunu yükləyin. Baxın, elə buradan da yükləyə bilərsiniz. Problem olmayacaq məncə. O bu axırıncı exe faylını yükləyəndən sonra prosto quraşdırmaq lazımdır. Next next eləyib quraşdırmaq lazımdır. Quraşdırılması çox sadədir zaten. Bunu etdikdən sonra gəlirik bura. Bura gəlirik. İlk olaraq açırıq Git-i. Git-i ya da ki konsolun özünü. Bu burada bu komandaları izləyirik. Birinci komanda görürsüz npm install Ionic Selenium, yani Ionic konsol şeyin belə deyə interfeysini yükləyirik səhifəmizə, komputerimizə. Uje burada application başladırıq. Görürsüz, deyirəm ki Ionic start application adı, burada yaradacağım application adı. Bir də tab var orada, blank 3 dənə application var. Baxın, 3 application növü var. Sonda olmalıdır, burada da olmasa. Bu da ha, baxın, boş. Tab, yəni aşağıdan buttonlar olan, bir də sağdan açılan menyulu. Aydındır. Əgər siz hazır şablon yükləmək istəsə tab və yaxud da side menyu yazaraq bunu yükləyə bilərsiniz. Amma yox, boş səhifə istəyirsinizsə boş səhifə açırsınız. Sonra boş səhifə açdıqdan sonra sizə belə bir proyekt verir. Baxın, buradakı kimi bir proyekt verir. İndi məndə var. Məsələn, bu yaxınlarda düzəltmişdi. Bu korona ilə bağlı bir iqra düzəltmişdim özüm üçün. Daha, baxın, görürsünüz, qovluq verir. Giririk www qovluğun içərisinə, başlayırıq burada əməliyyatlarımızı aparmağa. Angular, JS, nə istəyiriksə burada başlayırıq, yazırıq. Mən Angular yazmamışam, elə birbaşa sırf JavaScript ilə yazmışam proqramı. Məsələn, hazır proqram yüklənən kimi avtomatik görürsünüz, saytdır, görürsünüz. Prosto bir dənə nəzarət eləmişəm responsivliyinə. Responsivliyə nəzarət eləmək üçün də mən istifadə eləmişəm flexlərdən. Onun üçün, əgər mobil üçün nəsə hazırlayacaqsınızsa, flexlərdən istifadə edin. Gəldim, səhifəmi yerləşdirdim, məsəl üçün, artıq buttonları yerləşdirmişəm. Məsələn, rating cədvəli var burada, indi başqa-başqa elementlər var. Bu səhifələrin hər birini mən ayrı-ayrılıqda yazmışam. Yəni, ayrı-ayrılıqda səhifəmi əlavə eləmişəm ki, məsələn, nə var, nə yoxdur da. Oyun da məsələn başlayır, bu oyun səhifəsidir, oyun səhifəsinin özünə məxsus elementlər var, məsəl üçün buttonlar var, başqa-başqa xüsusiyyətlər var ki, hansı yox xüsusiyyətləri də biz artıq tipik JavaScript ilə yazırıq da, yəni tipik JavaScriptimiz nədirsə ondan həll edirik. Aydındır? Ha, başa düşdüm. Da, burdan o tərəfə qalan bizim yaradıcılığımızdır. Yaxşı mənim, çox sağ olun, yükləyirəm. Oldu, siz onu yükləyin, nəsə çətinliyi olsa həll eləyərik. Deməli, prosto siz qeydləri alın. Mən yəqin ki, elə yadımdan çıxmayacaq, amma siz yenə də hər ehtimala qarşı yadıma salarsınız ki, yəni, filan şey qalmışdı, ola bilsin. Gələn dərsinizdə istəyirəm yekunlaşdıraq. Yaxşı mənim. Bir dəfəni keçək bəkində. Oldu, sağ olun, hələlik. Yaxşı, sağ olun. Amma, yox, dədəm çəkdim. Mm-hmm.